Azizinem Gencevar, Şakir Şirvan Gencevar, senden ayrı olsam da muhabbet ölünce var. Mingəçevir yolunda Gəncənin alimlərini bağrında saxlayan rəhimli qəbristanında fatihə verdik. Bu qəbristanın daş kitabələrində mənliyimizi oxuduq. Sonra Gəncəyə doğru yolumuzu davam etdirdik. Gəncə yolunda 5-ci imamımız İmam Məhəmməd Baqir əleyhissəlamın oğlu Şahzadə İbrahimin mübarək hərəminin ziyarətinə tələsirdik. Onun göy günbəzinə gözümüz düşüncə İmam Məhəmməd Baqir və Məşhəddə yatmış İmam Rızanın niyyəti ilə ziyarət etdik o imamzadanın məzarını. Şahzadə İbrahimin məzarından ayrıldıq və bəşəriyyətin dahi şairi Həkim Nizami Gəncəvinin ziyarətinə nail ola bildik. Məzarı dəfələrlə müxtəlif yerlərə müntəqil edilsə də, böyük Nizaminin ətrini saçan müqəddəs torpağı öpdük. Bizi de unutma.
Dahi Hagani Şirvani'nin ustadı olan Ebu'l-Elai Gencevi, Tabibi Gencevi, Mehseti Gencevi'nin ziyaretinin niyetiyle Nizami Gencevi'nin mezarını ziyaret ettik. Nizami'nin türbesinden büyük hislerle ayrıldık ve Nizami'nin doğulduğu, gezip dolaştığı, boya başa çattığı ilham perileriyle pıçıldaştığı şehre, Gence'ye dahil olduk. Zerrabi, Tatkışlak, Tatlar Mahallesi, Şerefkanlı, Şahzeven, Ozanlar, Gazaklar kimi mahallelerin adlarını ezber bilirdik. Bu mahalleleri gezip dolaşmak nihayet kısmetimiz oldu. Kadim Gence divarından şehri selamladık. Mahallelerin adları Kızılhacılı, Tapkıştak, Balabağman, Böyükbağman, Zerrabı, Çayqırağı, Tatlar küçəsi, Tatlar məhəlləsi, Tatlar məhəlləsi və ilaxır. Thank you.
Ziyadxan oğlu Cavadxanın qəhrəmanlıqlarını, kədərləndirici Türkman çay müqaviləsinin qara tarixini vərəqləyərkən türklərimiz biz-biz duraraq oxumuşduq. Onun təcavüzkarlar qarşısında İranın necə qəhrəmancasına müdafiə etdiyini müasir yaddaşlarda unudulsa da yaxşı bilirdik. Onun ruhuna fatihə verib Gəncənin Şah Abbas məscidində böyük İran padişahları olan Səfəviləri Cavadxana şərik edib ruhlarına namaz qılıb bağışladıq. Gəncənin pravoslav xristiyan kilisəsini gördük. Amma o kilisə açıq olsa da bəzi məscidlər hələ kütübxana, nə bilim, kitab satış evi belə-belə yerlər idi. Naxçıvani məscidi və Gəncənin tarixi məscidləri bu vəziyyətdə idi. Onların da açılması və namaz qılanların ixtiyarına verilməsi ümidi ilə ayrıldı.
Gəncədən ayrıldık. Aşıq Hüseyin Şəmkirlinin şəhərinə getdik. Şəmkirə. Orada Koroğlu qalasını da gördük. Akstafaya yola düşdük. Akstafadan da keçdik. Tovuz'a. Tovuz'dan Qazaq'a. Yolumuzun üstündə Poylu qəbristanlığına da baş vurduq. Oradan aşağı öksüzlü, yuxarı öksüzlüyə getdik. Məscidlərini gördük. Namaz qılan yox idi, amma məscidin divarlarında azan səsləri cingildəyirdi. Gədəbəyə doğru yola düşdük. Gədəbəyin girişində bizə yol vermədilər, bıraxmadılar. Bir gecə qaldıq, sabah ayrıldıq, döndük, qayıtdıq. Müharibəsiz və şən günlərdə gəlib Gədəbəyi görmək arzusuyla.